Həyatda böyük hədəflər qoymaq üçün bir çox meyarlar vardır. Təbii ki, kiçik və orta boylu hədəflər demək olar ki, insanların yarısı tərəfindən qoyula bilir. Lakin böyük hədəflər çox vaxt ona görə qoyula bilmir ki, onun bəzi ciddi qayda qanunları var ki, hansı ki, o sıralamanı doğru müəyyən etmək lazımdır. Birincisi, hədəf pozitiv formalaşdırılmalıdır. Yəni, inkarda formalaşdırılmamalıdır. Məsələn, deyilə bilər ki, mən böyük bir holding qurmaq istəyirəm. Amma deyilə bilməz ki, mən bu ölkədə yaşamaq istəmirəm. Yəni, yox hissəciyindən ibarət olmamalıdır. Çünki bizim şuur altı zehnimiz hədəfi qoyarkən yoxu birbaşa olaraq nədir anlamır. Şuurlu zehnimizdə yox yoxdur, şuur altı zehnimizdə isə yox iş görmək deməkdir. Məsəl üçün, mən desəm ki, pişiyin dalınca qaç məniti təsəvvür edə bilərsiniz. Həlbəttə ki, yox. Təsəvvür edəcəksiniz ki, necə birinci, deyək ki, it pişiyin dalınca qaçır, sonra dayanır. Və yaxud da desəm ki, bu barmağı düşünməyin, bundan başqa nəyi siz düşünün. Bu barmağı düşünməyin, bundan başqa nəyi siz düşünün. Düşündüyünüz elə bu barmaqdır. Ona görə, inkarda olan hədəf, hədəf olaraq qəbul olunmur. İstər-istəməz negativ istiqamətdə gedir. Hədəf, dediyim kimi, pozitiv formalaşdırılmalıdır. Bu bir. İkincisi, hədəf konkret olmalıdır. Məsələn, deyirsiniz ki, holding açmaq istəyirəm. Mən sual verirəm ki, konkret olaraq nəyin holdingi? Bu qarışıq mallardırmı? Bu maşın mallardırmı? Bu, deyək ki, kompüter avadanlıqları mallardırmı? Bu meyvə sahəsi üzrədirmi? Konkret, yəni onlar müəyyənləşməlidir. Üçüncüsü, hədəf realistik olmalıdır. Yəni, gözlə görülməli, əllə toxunulmalı, qulaqla eşidilməli. Yəni, bir sözlə duyma və dərk etmə orqanlarının hamısı nəhat eləməlidir. Yəni, nə mənada? Məsələn, hədəf bu şəkildə ola bilməz. Mən şəffaf insan olmaq istəyirəm. Mən necə deyək, xeyrxalq insan olmaq istəyirəm. Bu hədəf deyil. Bu mücərrəd bir şeydir. Hədəf elə bir ki, realistik olmalıdır. 4. Hədəf yolunda lazım olan bilik və bacarıqlar mütləq olmalıdır. Əgər yoxsa, o bilik və bacarıqlar inkişaf elətdirilməlidir. Əgər inkişaf elətdirə bilmirsənsə, deməli ki, nədir? O hədəf sənə görə deyil. Yəni, bu sahəyə sənin qabiliyyətin yoxdur. Digəri, beşincisi, hədəf şəxsən sənə məxsus olmalıdır. Yəni, nə anlamda? Yəni, başqasının arzusunu yerinə yetirmək daxildə, şuur altında, daxili konfliktə gətirib çıxardır ki, yəni, hansısa bir parça əslində bu hədəfi sənə istəmədiyini sənə bildirir və sən tez-tez nə edirsən? Hədəfi ertələyirsən, yəni sabaha buraxırsan. Ona görə hədəf konkret olaraq sənin olmalıdır. Bir də başqa məsələlərdən biri sənin olmayan bir hədəfə sən istər-istəməz tamamilə ürəyivi, sevgivi verə bilmirsən. Ürəyivi, sevgivi verə bilməyən bir hədəf də geç-tez yarı yolda qırılacaq və yaxud da çatılsa da o davam etdirilə bilməyəcək. Ona görə şəxsən bu sənin arzun olmalıdır. Sonra, altıncısı, resurslar. Resurslar nədir? Yəni, sənin maddi resursların olmalıdır. Ya da xüsusi adamlar olmalıdır ki, sənə maddi dəstək yetirsin. Daha sonra mənəvi resurslar var. Sən o insanlara tapmalısan ki, hansı ki sənin qoyduğun hədəfə çatıb, amma həmin o hədəfi batırıbdır. Deyək ki, bir şirkət açıb, bir şirkəti batırıbdır və ona sual verməlisən ki, necə oldu ki, sən bunu batırdın, hansı addımları atmaq olmaz. Və bir də digər insan ki, hansı ki, sənin qoyduğun hədəf tipindən, tam o olmasa da ona yaxın hədəfdən qarşısına qoyub və uğur qazanıbdır, ən yaxşısından özdə. Ən yaxşı uğur qazanımlardan məsləhət almaq lazımdır ki, necə olub ki, bu strategiyaları qurublar. Bu söhbət böyük hədəflərdən gedir. 7-ci, hədəf ekoloji olmalıdır. Ekoloji nə olan? Ekologiya, zehnin ekologiyası ümumiyyətlə nə deməkdir? Yəni, gələcəkdə bunun baş verəcək negativ effektlərindən danışır. Məsələn, özünüzə sual verməlisiniz ki, mən tutaq ki, bu hədəfə çatdım. Gələcəkdə bu hədəf mənə və başqalarına zərər verə bilərmi? Və gələcəkdə çıxan problemləri mən həll eləyə bilərəmmi bu hədəf yolunda? Və yaxud da həll eləməyə hazıram bu hədəf yolunda? Və yaxud da sual verə bilərsiniz ki, mən bu hədəfə çatanda yaxşı anlamda mən nə itirəcəm? Məsələn, adam var deyə bilər ki, məsəl üçün, mən istəyirəm ki, Harvard Universitetinə daxil olun, bu onun böyük bir hədəfidir. Lakin mən öz torpağım olmadan çox darıxıram. Yəni, orada olmayanda mənim həyatım yaxınları görməyəndə mənasızlaşır. Bu durumda artıq bunu fikirləşmək lazımdır.
ki artık geleceğe ekoloji ne deyip bozulur. Bu sadece bir misal. Bir tane de maraqlı xüsusiyyətlərdən biri anlamaq lazımdır ki, hədəf son bir hədəf deyil. Yəni, hədəf qurduğun, məsəl üçün, hədəfə çatdığın, təbii ki, ondan sonra həyat anlamsızlaşır. Bunu hamı bilir. Burada anlamaq lazımdır ki, bir şeyi, bir hədəfə çatmaq son demək deyildir. Başqa bir hədəf sonra qarşısına qoymaq lazımdır. Hədəflər sadəcə nədir? İnsanı həyat yolunda tutmaq üçündür. Yəni, hədəf bir hədəfə çatmaqla, yəni hər şey bitdi düşüncəsinə dair inanc tamamilə yanlışdır ki, bunlar insanı depressiyaya apara bilər. Hədəf hər zaman nədir? Yenilənməlidir və həmin hədəfdən də başqa bir hədəf meydana gəlir. Ta ki, insanın sağlamlığı buna imkan verənə qədər. Və nəhayət, sonuncu, hədəfə gedən yolda ən azından ilk birinci və ikinci addımları siz bilməlisiniz. Ki, ən azından birinci hardan başlamalısınız. Bunlar çox önəmlidir. Böyük hədəflər haqqında danışdıq. Böyük hədəflər çatmaq üçün təbii ki, mən bu saydığım meyarları incələmək lazımdır. Əgər onlardan biri də uyğun gəlmişsə, deməli nədir bu böyük hədəf sizə görə deyil. Bu qədər.